Sən Durnada sadəcə onu saxlamaq lazımdır. Oğul lazımdır ki, bunu apara saxlaya. Mən əziyyətini çəkib saxlamışam. İndən belə aparsın, alan xeyrin görsün. Amin, amin qardaş, amin. Qoyun demək olar çoxsu qoşdan çıxıb, hə oğlu? Çoxsunun yelini görürəm, ona görə. O qoyunda məsəl üçün yelini görürəm, var. Onun böyründəki qoyun boğazdır. Üzü belə bax, hamısı deyil, qızıl yelinlər. Bax, yelinin qızardı. 500 baş heyvandır. Hissə də satılır. Qonşum deyir, hissə də satılır, tək-tək də satılır. Yəni 30 dənə, 50 dənə, 100 dənə, hə belə. Hə, kimə nə qədər gücü satır, razılaşıb sataram. Qardaş da deyir ki, yəni pul lazımdır, nəqdiyə satıram, barter zadı yoxdur. Sırf yəni pul üzərindən satış edə bilərik. Kimə lazımdırsa, heyvanlar da belə heyvandır. Girin içinə və yaxından çəkin, baxın. Kimə lazımdırsa, bax, çoxsunu yerini görsəniz, baxın. 500 baş heyvandır. 70'ini də götürə bilərsən, 100'ünü də götürə bilərsən, 200'ünü də götürə bilərsən. Yəni belə bir şans həqiqətən superdir. Yəni istədiyin seçib götürə bilirsən. Gücün nəyə çatır? 5'dir 5, 10'dur 10, 50'dir 50. Alana da Allah çox xeyir versin, satana da Allah çox xeyir versin. Kimə lazımdırsa əlaqə saxlasın. Əlaqə nömrəm səhifədə var. 372 21 51 nömrəm. Kimə lazımdırsa əlaqə saxlasın. Qardaşın heyvanları da budur. Videonu bəyənəyin, takip etməyi unutmayın. Diqqətiniz üçün minnətdaram. Çox sağ olun. Allah alanda xeyrin versin, satan da xeyrin versin. İçində həqiqətən ləyəqli heyvanlar var. Demək olar burada pis heyvan yoxdur.